ən sıx yaşanan problemlərdən biri səsin gəlməməsi taxtada. Onu yoxlamaq üçün ilk öncə USB kabelinin yerində olmadığını yoxlayırıq. Əgər yerindədirsə, buradan kontrol paneldən Hardware and Sound seçirik. Burada Sounddan baxırıq hangisında seçildi. Bundadırsa səs çıxmırsa, digərini seçirik. Digərində Set as Default Device seçdiyimiz zaman deyirik, səsi çıxır. Əgər burada da çıxmasa, alınmasa, demək ki, burada 4 dənə USB giriş yerləri var. Digərlərini yoxlayaraq tapmış oluruq.